Vergi məcəlləsində nəzərdə tutulan dəyişikliklərdən biri ipoteka və kredit zəmanət fondu tərəfindən yaşayış sahələrinin kirayəçilərə təqdim edilməsi əməliyyatının ƏDV-dən azad edilməsidir və məlum olduğu kimi Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 25 yanvar tarixli fərmanı ilə Azərbaycan Respublikası ipoteka və kredit zəmanət fondunun yaşayış sahələrini satmaq öhdəliyi ilə kirayə verilməsi qaydası da təsdiqlənib. 2020-ci ilin mart ayından etibarən isə artıq fond tərəfindən yaşayış sahələrinin satın alınması və müəyyən edilən şərtlərlə kirayəçinin mülkiyyətinə verilməsinə başlanıldı. Vergi məcəlləsinin tələblərinə əsasən fond tərəfindən yaşayış sahələrinin satmaq öhdəliyi ilə kirayə verilməsi əməliyyatı ƏDV-nin vergi tutma obyektini təşkil edir. Bu hal isə bu mexanizm çərçivəsində vətəndaşların aylıq ödənişlərinin artmasına və nəticə etibarilə vətəndaşların mənzil əlçatanlığının aşağı düşməsinə, habelə bu mexanizmin səmərəli olmasının azalmasına gətirib çıxara bilər. Bu baxımdan fondun satmaq öhdəliyi ilə kirayə mexanizminin mahiyyətini və yaradılmasının məqsədlərini, həmçinin sosial yönümlü olmasını nəzərə alaraq, qeyd olunan əməliyyatın ƏDV-dən azad edilməsi nəzərdə tutulub. Təklif olunan bu güzəşt bu mexanizmin daha da təkmilləşməsinə, o cümlədən vətəndaşların yaşayış sahələrinə tələbatının ödənilməsinə və əlçatanlığın təmin edilməsinə öz töhfəsini verəcək.